Ocean yine iş başında. Rast hesabı edilir ki bu yaxşı fikir deyil. Mən de ona razıyam. Bu dəfə qrupa yeni biri əlavə olundu. Səncə keçər? Hazırsan? Həmişə hazıram. Qeyri-adi bir şey görsəz, bizdən əlaqə saxlayın. Oldu. Özünü-özündən utandıqda insan özünü itirə bilər. Magnetron kimdə ola bilər? Dördüncü də. Beşinci də söndü. George Clooney, Brad Pitt, Matt Damon, Al Pacino'nun iştirakı ilə Ocean'ın 13 dostu. Mayın 14'ü saat 21'de. İlahi!